İmişli şəhərində iki yeni yetməni elektrik cərəyanı vuraraq öldürüb. RTV xəbər verir ki, təhsil ocağının ərazisində yerləşən bir mərtəbəli binanın üstünə çıxarkən 2010-cu il təvəllüdlü İspərov Amid Seyranoğlu və 2010-cu il təvəllüdlü Məmmədov Fərid Vahidoğlunu elektrik cərəyanı vurub. Hər iki yeni yetmə hadisə yerində dünyasını dəyişib. Məsələ ilə bağlı təbib yeni yetmələrin ölümü ilə bağlı açıqlama verib. Bildirilib ki, bugün saat 15:10 radələrində elektrik cərəyanı vurması səbəbiylə İmişli rayon mərkəzi xəstəxanasının təcili tibbi yardım şöbəsinə çağırış edilib. Hadisə yerinə dərhal təcili tibbi yardım briqadası göndərilib.